Ay dədə, bilsən də xatirələrini bizimlə bölüş, nə olar? Maşınla qazıya düşmüşdüm, bu kıçam qırılmışdı, nəysə. Üstad nasazdı, deyib, nasaz yox, üstadın yanına biz nasaz oldu, olmadı, getməliyik. Gördülər, xoş beş, mən də qalxmağa taqətim yoxdur. Arxası üstə, balıncın üstə. Nəysə, Cənim xan, gördüm qurdalanır, bildim ki, saz istəyir, amma mən mümkündür belə qalxmaq. Bildim, elə bir ürəkdən ürəyə dedim, qızıma dedim ki, üzr istəyirəm, üzr qararlıq eləyirəm, mökərinizə deyim ki, balım, sürəm ürəti. Ay, dedim, mən Cənim xan bura gəlib, sazı götürdüm arxası üstə. Burada Cənim xan çöyrəldi belə. Belə, bax, beləcə dəmkən yoxdur axı, burama qədər kipişdi. Nəysə, sonra o bir şeir yazdı orada. Zirbəmi bir-birindən təzətər, telli sazı çalana, bax, çalana. Hayandayam, heç özüm də bilmirəm. Məni məndən alana, bax, alana. Görəm fikri harda, nədə qalıbdı? Hansı xaldan kəndə zədə qalıbdı? Dirsək dizdə əl havada qalıbdı. Xayallara darana, darana. Yaşlıqlar dizdi. Valla, elə keçən səfərki kimdir? Ha, bizi dağlatdı. Nəsillərin yangısı var yadında. Nəsillərin yangısı var yadında. Həm də çox kərəli qalıb yadında. Ay Cənim xan, külə döndün odunda, deməsinlər yalana bax, yalana. Allah Cənim xana rəhmət eləsin. Allah rəhmət eləsin. O balaların yurdunda qalanlara can sağlıq. O nəsilin, o tayfanın axırıncı qəmb olsun, biz duadı xeyir deyirik. Arzu eləyirik. Hamımızın arzumuzdur ki, yurdunda qalana can sağlıq arzu edirik. Səhər vaxtı mehdə dəyir xətirmə. Düşən bulaqların səsindən çıxanənlikdə şəhdə dəyir xətirmə. Qəlbin adik bir uşağa dönmüşsən. Dəhdə qəyir, dəhdə qəyir xatırmə.
Fəhmənəm qalmışam quru bir qəfəs. Həyatda heç nəyə qalmayım həbəs. Yanımda bir səbir gətirsə hər kəs. Süt də dəyik, həst də dəyik xətinə.